Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadənin rəhbərliyi etdiyi nümayəndə heyəti Avstriyada səfərdədir. Səfər çərçivəsində Azərbaycan nümayəndə heyəti Avstriya hökumətinin və parlamentinin üzvləri ilə görüşüb. Görüşün əvvəlində iyunun 19-unda Viyanada keçiriləcək dinlərarası və sivilizasiyalararası əməkdaşlıqdan bəşəri həmrəliyə mövzusunda beynəlxalq konfrans üçün yaradılan şəraitə görə təşəkkür edən Şeyxülislam Allahşükür Paşazadə Azərbaycan Prezidenti İlham Əliyevin ideya rəhbəri olduğu tədbir barədə ətraflı məlumat verib. Qeyd edilib ki, müxtəlif dinlərin və mədəniyyətlərin dinc birgə yaşadıqları Avstriya tarixən yüksək tolerantlığın hökm sürdüyü ölkə kimi tanınıb və məhz buna görə də beynəlxalq konfransın bu ölkənin paytaxtı Viyana şəhərində keçirilməsi qərarı alınıb. Avstriyanın Federal Nəqliyyat, İnnovasiya və Texnologiya naziri Andreas Reichardt konfransın Viyanada keçirilməsindən məmnunluğunu ifadə edib. Diqqətə çatdırılıb ki, Azərbaycanı və Avstriyanı uzun illərə söykənən dostluq əlaqələri bağlayır. Bu ilin martında Azərbaycan Prezidenti İlham Əliyevin Avstriyaya səfəri bu dostluğun zirvə nöqtəsini təşkil edib. Azərbaycan Respublikası Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov görüşdə iştirak edərək, Prezident İlham Əliyevin Avstriya xalqına və hökumət üzvlərinə ehtiram və salamlarını çatdırıb. Prezidentin köməkçisi qeyd edib ki, Azərbaycan tərəfi ölkələrimiz arasında münasibətlərin daha da inkişafına dəstək verəcək. Bildirmək istəyirəm ki, biz Avstriya-Azərbaycan əlaqələrinin inkişafında çox maraqlıyıq və bu sahədə Azərbaycan Respublikasının Avstriyadakı səfiri Qalib İsrafilov böyük işləri görmüşdür və həmçinin Azərbaycan tərəfindən, Avstriya tərəfindən bizim nazirlərimiz və bugün burada iştirak edən cənab Andreas Reichardt da bu sahədə çox böyük fəaliyyət göstərir. Bizim marağımız ondan ibarətdir ki, Azərbaycan və Avstriya arasında mövcud əlaqələri, dostluq əlaqələrini daha da möhkəmləndirək və iqtisadi sahədə gördüyümüz o böyük iqtisadi potensial əlaqələrin qurulmasında, yəni hər iki ölkədə bu potensialı tam səmərəli istifadəsi üçün, yəni əlimizdən gələn bütün işləri görək ki, biz yəni ki bu ticari dövriyyəni artıraq və əməkdaşlığımızı yüksək səviyyəyə çatdıraq. Və həmçinin bu əməkdaşlıq çərçivəsində biz deyirik ki, Avstriyada mövcud yeni texnologiyanın Azərbaycana ötürülməsi və bildiyiniz kimi Azərbaycan və Avstriya həm coğrafi yerləşmələrinə görə, həm əhalilərinə görə, həm ölkənin böyüklüyünə görə çox oxşardır. Və hər ölkədən bu oxşarlığından istifadə edərək, coğrafi məkanda yerləşməsindən istifadə edərək əlaqələri daha da genişləndirmək və bu əlaqələrin iki ölkə arasında mövcud dostluq əlaqələrinin möhkəmlənməsinə töhfə verəcəkdir. Həm iqtisadi sahədə iqtisadiyyatın hər iki ölkə arasında ticari dövriyyənin artmasına səbəb olacaqdır və eyni ilə də iqtisadiyyatımızın möhkəmlənməsinə öz müsbət təsirini göstərəcək. Qeyd edək ki, iyunun 19-unda Viyanada dinlərarası və sivilizasiyalararası əməkdaşlıqdan bəşəri həmrəliyə mövzusunda keçiriləcək beynəlxalq konfransda dünyanın 30-dan çox ölkəsini təmsil edən 300-ə yaxın dövlət, ictimaiyyət, elm və din xadimlərinin, həmçinin 5 beynəlxalq və 16 qeyri-hökumət təşkilatının rəhbərlərinin, o cümlədən BMT baş katibinin müavinləri, Avstriya Federal Hökumətinin və parlamentinin nümayəndələrinin, habelə Avstriyada akreditə olunmuş səfirliklərin və beynəlxalq təşkilatların, dini konfensiyaların nümayəndələrinin iştirakı nəzərdə tutulub.